sevinen an yerimiz. Vətən bizim qibləmiz, vətən eşq-i şahımız. Unutsaq bu hikməti, yuyulmaz günahımız. Qar oldu, ayaz oldu, gah qış, gah da yaz oldu. Qılınc oldu, saz oldu, ən kəskin silahımız. Geçsin duman tənimiz, sümbürlənsin dənimiz. İtməsin dünənimiz, batmasın sabahımız. Göydədi sönməz ışıq, göydədi yer yaraşıq. Göylərə bağlanmışıq, yerdə qalmaz ahımız. Bir arzunun şamıyıq, bir sevginin camıyıq. Biz Allah adamıyıq, eşidər Allahımız. Gəz dolan, baxdıqca bax, nə çox dünyada torpaq. Azərbaycandır ancaq, andımız, vallahımız.